Hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Biləcəridə 92-170 marşrutlarından 50-60 metr məsafədə, 2,7 sotun içində 2 mərtəbəli tam təmirli, gözəl bir həyət evimiz satışa çıxıb. Hörmətli izləyicilər, Allah ev olmayanlara gözəl evlər qismət eləsin. Sona qədər izləyin ki, ev haqqında sizə məlumatlarımı verim. Evin qiymətini də videonun son dəqiqələrində sizə təqdim eləyəcəm. Hörmətli izləyicilər, nəzərinizə çatdırıram, bu ev satış üçün də tikilsə də çox möhtəşəm, mükəmməl monolitlə inşa olunmuş bir evdir. Bax, gördüyünüz kimi bu evin xarici görünüşüdür, otaqları çox genişdir. Ev 12-nin 12-yə inşa olunub. Yəni otaqlar da həqiqətən çox genişdir. Demək, bax, birinci mərtəbədə monolitdir, ikinci mərtəbədə monolitdir. Ara mərtəbələri monolitdir. Bunlar da yəni üstünlüyü odur ki, həm evin istiliyin, soyuğun qarşısını almaq üçün ən əlverişli bir evdir. Bax, gördüyünüz kimi ev gözəl bir dizaynı var. Demək, nəmişli yol mən ərazidə yerləşir. Altın da hündürlüyü gördüyünüz kimi, yəni altı bax, həm də quru ərazidir. Gördüyünüz kimi torpağı zadı qupqurudur, yəni tozdur, yəni nəmişlik yoxdur. Yola da yaxındır. Demək, məktəbə 5-6 dəqiqəlik məsafədə yerləşir məktəbdən. Sonra aptekaya, marketlərə çox yaxın yerdə, marşrutlardan 50-60 metr məsafədə yerləşir. Gördüyünüz kimi həqiqətən çox gözəl yerdə yerləşir. Hörmətli izləyicilər, ev haqqında bütün məlumatları verəndə sona qədər izləyin ki, bütün məlumatları sizin nəzərinizə çatdırım. Qiyməti də sonda deyəndə də bəllidir ki, hansı evlərin qiyməti nə qədər olur. Sonda deyəcəm, orada az fərqlər olur. Buradan daxil oluruq evin içinə. Girən kimi bax, döşəməsi monolitdir deyə istipoldur. Otaqlar da həqiqətən çox genişdir. Girən kimi sol tərəfdə mətbəxi 4-ün 5-ə, 20 kvadrat. Ev sadə təmir olunub. Gördüyünüz kimi, yəni tavanları elə çox fiqurlara üstünlük verməyiblər. Gördüyünüz kimi, bax, döşəməsi istipol ayaqaltısı. Otaqlar həqiqətən genişdir. Demək, bax, zalı 4-ün 7 metr, 30 kvadrata yaxındır. Açıq aboylardan, ağ qapılardan istifadə olunub. Evin içində hal-hazırda işlər gedir, tamamlanmaq üzrədir. Evin keyfiyyətində problemi yoxdur. İstədiyiniz bir adamı gətirib yoxlatdıra bilərsiniz. Burada da bir dənə yataq otağıdır aşağıda. Yaşlı adamların yuxarı qalxıb bilmədiklərinə görə, bax, bir dənə belə bir aşağıda bir otağı var. 4-ün 5-ə hardasa, bəlkə də 6 metrdir, 24 kvadratlıqdır. Təxmini ölçü deyirəm, az fərq eləyər. Geniş bir yataq otağıdır. Demək, buradan keçirik. Böyük bir hamam var burada. Baxın, hamam da genişdir. Təxmini hardası ilə hamam hardasa 10-12 kvadrat olar. Qəşəng mərmərlərdən, bax, belə qranit mərmərlərdən yığılıb. Ev həqiqətən hələ qutarandan sonra vəbşi ideal vəziyyətdə olacaq. Gözəl təmir görsənəcək. Arızada sanitar qovşağı var, gördüyünüz kimi. Hörmətli izləyicilər, baxın. İndi qalxağın yuxarı. Aşağıda demək, bir zal, bir yataq otağı, hamam, sanitar qovşağı, ayrı. Qalxırıq yuxarı. Pləkanlar da hal-hazırda yığılır. Evin içində özü tamamlanmaq işləri gedir. 4 otaq da yuxarıdadır. 6 otaqdır. Demək, burada haradasa 30 kvadrata yaxın, 25-dən çoxdur burada. Böyük bir yataq otağıdır. Gördüyünüz kimi, hörmətli izləyicilər. Bir yataq otağı buradadır. Bunu da haradasa 4-ün 5-ə, 20 kvadratlar. Otaqlarına söz alınmaz genişliyinə. Bu da bir böyük otaqdır. 4-ün 4-ə, 16 kvadratlıq. Görürsünüz. Həm də gözəl aboylardan istifadə olunub, açıq aboylardan, ağ qapılardan istifadə olunub. Bir də burada böyük bir yenə yataq otağıdır. 4-ün hardasa 5 metrəyə ya 5-dən çox olar bəlkə də. Yəni bunu nəzərinizə çatdırın. Hamısı böyük-böyük otaqlardır. Geniş otaqlı evlərdir, hörmətli izləyicilər. Sonda da bu da ikinci mərtəbənin sanuzelidir. Bu da ikinci mərtəbənin sanuzeli. Otaqlar həqiqətən ürək açandır. Yəni kim istəsə gəlib yerində baxsa, görəcəklər ki, ev həqiqətən ürək açan evdir. Otaqlarına görə, yerinə görə, yeri qəşəng yerdə yerləşir, yola yaxın yerdə yerləşir. Hörmətli izləyicilər, kimlərsə evini satmaq istəyirsə 055 389 38 08 nömrəsi ilə əlaqə saxlayın. Evlərin satılmağına köməklik göstərə bilərik. YouTube'da, Instagram'da, TikTok'da Seç Al Əmlak səhifəsinə daxil edirsiniz, səhifəsinə daxil olursunuz, həm takip edirsiniz. Orada istədiyiniz qiymətli evləri izləyə bilərsiniz. Evlər hamısı kodlaşdırılıb, kodları götürmək yaddan çıxmasın zəng vuran zaman. YouTube'da amma hörmətli izləyicilər, Seç Al Əmlak kanalına girirsiniz. Orada videolar bölməsi var, orada əlavə baxa bilərsiniz. Amma TikTok'la, Instagram'da səhifələrə daxil olan kimi evlər hamısını izləyə bilərsiniz. Bax, gördüyünüz kimi, evin də xarici görünüşü gözəl, yeri də gözəl, məktəbə yaxın, bağçaya yaxın, marketlərə yaxın, meyvə bazarına yaxın, marşruta yaxın, yeri gözəl yerdə yerləşir. Yoldan da çox yaxındır. Qapının ağzına qədər demək olar asfaltdır, qapının ağzına qədər də asfaltdır. Qiyməti 240 min stat qiymətdir. Real alıcı olsa endirim olmağına birbaşa sahibi ilə görüşəcəksiniz. Son sözü də hörmətli izləyicilər ev sahibi deyəcək. Sona qədər izlədiyi üçün də təşəkkür eləyirik. Allah ev olmayanlara gözəl evlər qismət eləsin. Allah alana da xeyir versin, Allah satana da. Amin. 240 min stat qiymətdir.